bir defa Harun-u Reşid alimlere deyir ki, yani Firavun neye övünürdü de? Hatta Firavun deyirdi ki وَهَذِهِ الْاَنْهَرُ تَجْرِ مِنْ تَحْتِ. Yani bu çaylar benim altımdan akır. اَنَا رَبُّكُمُ الْاَعْلَى. Onlar için deyirdi, ben sizin uca Rabbinizden. Ve alimler deyir ki, bu gördüğün dağlandan sonra kalanlardır. Allah Teala dedi ki: "Vedemmarna ma kana yasna'u Firavun ve kavmu ma kanu ya'rishun." Yani Firavun ve onun eyanlarının o tikdikleri hamısı darmadağın oldu. Ve ondan sonra bunlar kalanlar. Çünkü Firavun, yani Harun Reşid rahimehullah, yani çünkü arazisi büyüğüydü. Hatta bulda deyirdi ki: "Ey bul, hara istiyorsan yağdır yağışını, benim arazime düşecekti." Ama Allah Teala onları, yani günahlarına göre mehveledi. Allah Teala Kur'an'da buyuruyor: "Fekullen ahadna bi zenbi." Yani onların her birini günahlarına göre mehvettik. Günahlarına göre yakaladık. فَمِنْهُمْ مَنْ اَرْسَلْنَا عَلَيْهِ حَاسِبًا. Onlardan bazılarının üzerine taş yağdırdık. وَمِنْهُمْ مَنْ اَخَذَتْهُ الصَّيْحَةُ. Onlardan elleri sesle mahvedildi. O dehşetli, tük ürpedici sesle mahvedildi. وَمِنْهُمْ مَنْ خَسَفْنَا بِهِ الْاَرْضِ. Ve eller oldu ki yer yarılarak yerin içerisine dahil edildiler. Batırıldılar. وَمِنْهُمْ مَنْ اَغْرَقْنَا. Ve bazılarında Allah Teala buyurur ki suya gergeledik. Yani bütün bunlar bildirir ki baş veren belalar, musibetler, yani günahlara göre baş verir. Senin Rabbin onlara zulmelemedi. Onlar öz özlerine zulmettiler. Ve ona göre Allah Teala Kur'an'da bunları boş yere çekmiyor. Ve buyurur ki: "وَمَا ذَٰلِكَ عَلَى اللّٰهِ بِعَز۪يزٍ." Yani bu Allah için hiç çetin de değildir. Ve hemçinin bu zalimlerden uzak da değil. Yani Allah Teala onların başlarına gelen musibetleri zikredenden sonra diyor ki: "وَمَا ذَٰلِكَ مِنَ الظَّالِم۪ينَ بِبَع۪يدٍ." Yani bu zalimlerden uzak değildir. Yani o günahlar bizde de olarsa, yani biz de o cezaya layık. Ona göre İbn-i Kayyum Rahimahullah buyurur ki, uğurlu davetçi insanları günahlardan çekinmeye çağırandır. Dünyadan yok, günahlardan. Çünkü dünyanı terk etmek müstehabdır ama günahları terk etmek farzdır. Ve başımıza gelen musibetler de günahlara göredir. وَمَا أَصَابَكُمْ مِنْ مُصِيبَةٍ فَبِمَا كَسَبَتْ اَيْد۪يكُمْ وَيَعْفُ عَنْ كَثِيرٍ. Başınıza gelen her bir musibet günahlara göredir. Yine Allah Teala çokundan keçir. Ve başka ayette buyurur: "وَلَقَدْ أَخَذْنَاهُمْ بِالْعَذَابِ فَمَا اسْتَكَانُوا لِرَبِّهِمْ وَمَا يَتَضَرَّعُونَ." Yani biz onları azapla yakaladık. Onlar ne Rabbine itaati artırdılar ne de yalvarıp yakardılar. Yani Allah Teala azabı, musibeti göndermek de istiyor ki kulları yalvarıp yakarsın. İbadetini artırsın. Tövbe etsinler. Günahlarına son koysunlar. Yani öyle bir ki Allah Teala mühlet verir. Ama Allah Teala mühlet verir. Ama yakaladığı zaman şiddetli yakalayır. Ve kezalike ahzu rabbika iza akhadhal qura wa hiya zalima. İnne akhzahu alimun şedid. Yani senin Rabbin bir memleketleri zulmüne göre yakaladığı zaman onun yakalaması oldukça şiddetlidir. Yine başka ayette buyurur: "Felevla idca'ahum ba'suna tadarra'u." Keşke bizim azabımız geldiği zaman onlar yalvarıp yakarardılar. "Velakin qaset kulubuhum." Lakin onların kalpleri sertleşti. Demek ki kalplerin sertleşmesi, hatta azap geldiği zaman, bela geldiği zaman insanın tövbe etmesine mani olur. "Ve zeyyene lehumuş şeytanu ma kanu ya'malun." Ve şeytan onlara ettiği amelleri güzel gösterdi. Günah içerisindedir ama şeytan güzel gösterir. Nöbeti ayda Allah Teala buyurur: "Felemme nesu ma zukkiru bihi
fətəhna aleyhim əbvabə kulli şey. Nə vaxt ki onlar bildiklərinə əməl etməyi tərk elədilər. Deməli, bu da onu bildirir ki, insanın bilməsinin faydası yoxdur. Nə qədər ki, əməl etmir. Bildiklərinə əməl etməyi tərk etdilər. Biz onlara hər şeyin qapılarını açdıq. Elə bil ki, hər tərəfdən nimətlər axışıb gəlməyə başladı. Hətta izə fərihu bimə utu əxəznəhum bəqtətən fə izəhum mublisun. Onlar onlara verilənlə sevindikləri zaman biz onları qəfildən yaxaladıq. Onlar məyus şəkildə qaldılar. Yəni Allah Teala yəni bizim etdiyimiz günahların bəzisinə görə göndərir ki, biz qayıdaq, tövbə edək. Amma yenə buna baxmayaraq insanlar qəflət içərisində davam edir. İqtərəbə linnəsi hisabuhum və hum fi qaflətin mu'ridun. İnsanlara hesab, yəni qiyamət vaxtı yaxınlaşıb, yenə deyir insanlar qəflət içərisində davam edirlər. Yəni görün, qiyamət nə qədər yaxındır ki, Allah Teala qiyaməti sabah adlandırır. Sabah. Yəni, çünki insan öldüsə artıq onun qiyaməti qopur. Yəni, bütün onlar bildirir ki, yəni dünya bir oyun oyuncaqdır. Və öləndə insan ayılır, onda həqiqətən qürur içərisində olması ona bəlli olur. Bir dəfə Harun Rəşid rahimehullah böyük bir qəsr tikir, qəsrini bəzəyir. Və şairlər çağırır ki, yəni bu qəsrə bir mədh eləsinlər, şeir desinlər. Və onların içərisində Əbu'l-Ətəhiyyə adında bir şair olur. Onlar tərif deyirlər, bu isə deyir ki, dirsən istədiyin qədər bu cür möhtəşəm qalaların kölgəsində yaşa. Və səhər, axşam sənə hər bir naz-nemətlər gətirilsin. Amma nə vaxt ki, ruh boğazdan çıxır, xırıldamağa başlayırsan, onda biləcəksən ki, həqiqətən sən aldanmaqdaydın. Onda insana bəlli olur ki, bütün bunlar hamısı, yəni, boş bir şeymiş. Yəni, Harun Rəşid rahimehullah, yəni, xəlifə olmasına baxmayaraq, hətta sıravi insanlardan da nəsihət qəbul edən, onların nəsihətləri ilə də ibrət alan birisi idi. Bir dəfə ova çıxanda Bəhlulla rastlaşır. Bəhlul Zəhəbi rahimehullah deyir ki, o ağıllı dəlilərdən idi. Ağıllı. Və bilir ki, onun hikmətli sözləri olur. Və Bəhlulla deyir ki, "İzni ya Bəhlul." Ey Buhlul, deyir, mənə moizə et, mənə nəsihət et. Və Buhlul deyir ki, Əynə əbəukə və əcdəduk. Sənin Peyğəmbər sallallahu aleyhi və səlləmdən bəri ataların və babaların hanı? Deyir, ölüblər. Deyir, bəs qəbirləri hanı? Deyir, qəbirləri budur. Bəs o vaxtdan qalan qəsirlər hanı? Deyir, qəsir budur. Və deyir ki, onların qəsirləri qəbirlərinə bir fayda verdi mi? Onların qəsirləri qəbirlərinə bir fayda verdi mi? Deyir ki, yenə artır, ey Bəhlul. Və deyir ki, tutaq ki, sən bütün dünyanı zəbt elədin. Bütün dünyanın xəlifəsi oldun. Yəni, hər bir şey ələ keçirdin. Məgər bunun sonu qəbir deyil mi? Yəni, hər bir dirinin gedəcəyi yer qəbir deyil mi? Və bundan sonra onları arxada buraxaraq, o yığdıqlarına görə sorğu-sual olunmayacaqsan mı? Yəni, bunu işləndən sonra elə bil ki, Harun Rəşid rahimehullah xəstələnə yatağa düşür və böyük bir qoşun olur və qoşununa elə bir növ parad kimi qarşısından keçirir, onlara baxır
Və sonra deyir ki, Ya mən lə yəzulu mülku, irham mən zəli mülku. Ey mülkü yoxa çıxmayan, sən mülkü yoxa çıxana rəhm elə, deyir. Sonra qəbir qazdırır və qəbrin üzərində dayanır və deyir ki, ağlayaraq, Mə əğnə ənni məliyə, hələk ənni sultaniyə. Bu mal dövlətim mənə bir fayda vermədi. Və mal, mənim səltənətim də yoxa çıxdı, həlak oldu. Yəni, bütün bunlar bildirir ki, yəni insan yəni qəflətə dalanlarla birgə qəflətə dalmamalı. Və baxmayaraq ki, aldadıcı şeylər, fitnələr çoxdur, əksinə daha çox çalışmalı. Və insan, yəni baş verən fitnələrin də azmasına və günaha düşməsinə də bəhanə gətirməməli. Bir baxın, Firon kimi azğının, zalımın, tağutun evində yoldaşı iman gətirir. Hansı ki, hər doğulan uşaqları öldürürdü. Yəni, bu cür bir zalim idi. Amma evində iman gətirir yoldaşı, həyat yoldaşı. Amma Nuh Peyğəmbər kimi, Peyğəmbər evində yoldaşı iman gətirmir. Və yaxud da Lut Aleyhisselamın Peyğəmbər evində iman gətirmir. Yəni, bu da onu bildirir ki, insan yəni, baş verən hadisələri bəhanə gətirməməli və sözsüz ki, çətindir. Amma çətin olmasına baxmayaraq, yəni insan çalışarsa, savab da böyükdür. Necə ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm sahabələrə deyir ki, mənim qardaşlarım olacaq. Deyirlər ki, bəs biz sənin qardaşların deyilikmi? Biz siz mənim sahabələrimsiniz, mənim qardaşlarım, mənim görmədən mənə iman gətirənlərdir. Deyir, onlar deyir, sizdən əlisinin savabını qazanacaqlar. Və deyirlər, bizdən yoxsa onlardan, deyir, sizdən əlisinin savabını qazanacaqlar. Başqa bir rivayətləri gəlir ki, səbəb olaraq, İnnəkum lətəcidunə fil xeyri əvanən və innəhum lə yəcidun. Çünki deyir, siz xeyirdə yardımçılar tapırsınız, amma onlar isə tapmayacaqlar. Çətindir, ağırdır. Bir var insan suyun əksinə üzməsi, bir də var suyun istiqamətini üzməsi. Nə qədər fərq var? Yəni, mühit yaxşı olanda insan ibadət etməsi də asanlaşır. Daha fəal şəkildə ibadət edir. Amma bir də var ki, sən belə gedirsən, insanlar əksinə gedir. Və belə bir dövrdə də sələflərdən biri deyir ki, müminin halı necə olmalıdır? O dənizdə, o dalğalı dənizdə, taxtanın üzərində olan bir insanın halı kimi. Təsəvvür edin, dalğalı dəniz, taxta, qayıq da yox, gəmi də yox, taxta. Adi bir taxta, taxta parçası. Onun üzərində insan var. Yəni, onun halı necə olar? Deyir, buraya çıxana qədər, deyir, Ya Rabbi səllim, Ya Rabbi səllim, ey Rəbbim məni salamat çıxardı. Ya Rabbi məni salamat çıxardı. Buraya çıxana qədər. Deyir, möminin də halı dünyasını dəyişinə qədər, bu dünyadan köçənə qədər Rəbbindən salamatçılıq istəməli. Hidayət istəməli, sabitlik istəməli. Çünki Allah Teala sabit etməsə, vallahi mümkün deyil insanın sabit qalması. Və alimlərdən birinə sual verilir ki, insan necə olur ki, illər boyu, yəni bu yolda sabit olandan sonra azır. Hətta Allah Teala Quranda bir fətəzillə qadəmun bədə thubutiyə. Ayaq sabit olandan sonra sürüşməsi. Yəni bir də var insan, yəni gəlsə də gəlməsi zəif olub, amma bir də var sabit olub, həqiqədən sabit olub. Sabit olan insanın yəni azması həqiqətən təhlükəlidir. Və deyir ki, ola bilsin ki, o insan Allah Teala'dan sabitlik istəməyib. Bu nemət üzərində, hidayət üzərində davamlı olmaq üçün sabit. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm Allahın peyğəmbəri olduğu halda duasını deyirdi ki, Allahümə ya müqallibəl qulub təbbit qalib alə dinik. Ey qəlbəri çevirən qəlbimi dinin üzərində sabit eylə. Və yoldaşı soruşur ki, əvə innəl qulubə lətətəqalləb, məqəl qəlblər də çevrilirmi? Onda Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, innəl qulubə beynə usbu'in min asabi'ir rəhmən. Qəlblər Allahın barmaqlarına iki barmaq arasındadır. İstədiyini düz saxlır, istədiyini əyir. Deməli, insanın azması an məsələsidir. Və həmçinin ola bilsin deyir, o insan şükr eləməyib. Hidayət nimətinə görə şükr eləməyib. Bəzən görürsən, artıq insan gedir bu yolu, adiləşir. Elə bilir ki, onun namaz qılması, oruç tutması, ibadəti özündəndir. İnsan bir şeyi özündən görəndə, insanda öcüb yaranında şükür eləmir.
İnsan bilməlidir ki, bu nimətlər hamısı Allahdandır. Bunu anlamalı, dərk eləməlidir ki, şükür eləsin. Amma bəzən elə gəlir ki, mən edirəm. İbn-i Qeyyim Rahimahullah buyur ki, namaz qılanı namaz qılan edən Allahdır. Oruç tutanı oruç tutan edən Allahdır. Yəni insan bunu anlamalıdır, dərk eləməlidir ki, Allahın yardımı olmasın yerindən qalxa bilməz. Əyilə bilməz, rükü edə bilməz, səcdə edə bilməz. Bütün bu hərəkətlər Allah Teala'nın ona olan yardımı ilədir. Ona görə Allah Teala buyurur ki, وَلَكِنَّ اللّٰهَ حَبَّبَ اِلَيْكُمُ الْا۪يمَانَ وَزَيَّنَهُ ف۪ي قُلُوبِكُمْ Yani Allah'tır size imanı sevdiren ve onu kalbinizde bezeyen. وَكَرَّهَ اِلَيْكُمُ الْكُفْرَ وَالْفُسُوقَ وَالْعِصْيَانَ اُولَٰئِكَ هُمُ الرَّاشِدُونَ Size küfrü, fasikliği, asiliği pis gösteren odur. Onlar da doğru yolda olanlar. Sonra buyurur ki فَضْلًا مِنَ اللّٰهِ وَنِعْمَةً Bütün bunlar Allah Teala'nın sana olan lütfü ve nimetidir. Senin imanı sevmeyi, imanın senin kalbinde bezenmesi Allah'ın sana olan nimetidir. Küfrü, fasikliği, günahı, asiliği pis görmeyin. Nifret etmeyin ona. Allah'ın sana olan nimetidir. Eğer Allah'ın sana bu yardımı olmasa, elbette sen küfrü de yaxşı göreceksin. İnsanlar bırak görsen küfrü en alçak, en rezil işleri güzel görür. Burada ne var ki diyor. Ya bu da onun azadlığıdır, böyle. Böyle yanaşır. Ama insan da var görsen bunu küfrü pis görür. Allah'ın yardımı var ona. Ama ne vakit yardım kesilir, görsen insan nefsiyle tek başına kalır, insan hazır. Ona göre Peygamber sallallahu aleyhi ve sellemin seher akşam zikirlerinde ettiği dualardan idi ki ya hayyu ya kayyumu bir rahmetike estağif. Ey iri olan, ey kayyum olan senin rahmetinle senden yardım isteyirəm. Aslih li şani kulla ve la tekin ila nefsi tarfata ayn. Benim bütün işlerimi sehmana sal ve göz kırpımı kadar olsa belə mənim nefsime bırakma. Göz kırpımı. Deməli insan eğer nefsine bırakılırsa, nefsiyle tek başına kalarsa onda insan azır. Sözü azmağın da mertebeleri var. Yani bunun sebebi nedir? Sebebi yardımın kesilmesidir. İbn-i Qeyyim Rahimullah buyurur ki, tevfik, tevfik. Nedir tevfik? Müvaffakiyet. Müvaffakiyet odur ki, Allah-u Teala'nın seni nefsinle tek başına bırakmamasıdır. Ama huzlen nedir? Huzlen, yani mehrumiyet, Allah-u Teala'nın seni nefsinle tek başına bırakmasıdır. Demeli, ne vaxt ki insan tek başına kalır nefsiyle, onda azır. Ve buradan da sələflərin qorxusu buradan çox idi. Onlar bilirlər ki, Allah Teala'nın yardımı kəsilməklə insan azır. Hətta İbn-i Qeyyim Rahimahullah buyurur ki, mən başqalarını demirəm, günah əhlini, fasik, facir insanlardan danışmıram. Mən hətta ibadət əhlindən danışıram. İbadət əhli belə bunu özündə hiss edir. Və görürsən ki, insan səhər oyanıb, müəyyən müddət yaxşıdır. Yaxşı şeylər fikirləşir, yaxşı sözlər danışır, rəftarı yaxşıdır. Biraz keçir, dəyişir, qəzəblənir, özündən çıxır, danışığını itirir. Sonra yenə bir müəyyən vaxtdan düzəlir. Demə, nə vaxt Allahın yardımı gəlir, insan düzəlir. Amma nə vaxt nəfsi ilə tək başına qalır, görürsən qəzəblənir. Və dəyişir insan. Amma yenə yardım gəlir, yenə düzəlir. Deməli, nə qədər bunu biləndən sonra ihdina sıratal müstəqim ayəsinin əzəməti, o duanın əzəməti ortaya çıxır. Ona görə deyir ki, bizim bu duaya, ihdina sıratal müstəqim duasına zəruri ehtiyacımız var. Çünki hər an bizim hidayətə ehtiyacımız var. Ona görə Allah-u Teala 5 vaxt namazda, 17 rəkatın 17-sində də bu duanı deməyi bizə fərz edib. İhdina sıratal müstəqim. Ona görə insan bu duanı anlayaraq deməlidir. Ona görə alimlərdən biri deyir ki, insanlara çatdırmaq lazımdır ki, sən Fatihəni oxuduğun zaman sən dua edirsən, Allahla danışırsan. Ona görə insan bunu anlayaraq deməlidir ki, yəni onun faydasını görsün. Çünki insanın bir yola hidayət olması bir şeydir, amma yolun içərisində təfsilata, xırdalığa hidayət olması başqa bir məsələdir. Yəni ona görə bu da onu bilir ki, insan davamlı şəkildə Rəbbindən hidayət istəməli. Və həmçinin fitnələri gördükcə qorxmalıdır. Özünə heç vaxt əmin olmamalı, arxayın olmamalı ki, yəni düşməyə bilər. Yəni insan hər bir yəni qorxunu gözünün qarşısına gətirməlidir və qorxmalıdır ki, o insan çəkinsin. Ona görə Tövhid kitabında bölüm açılır ki, bəb əl-xof minə şirk, şirkdən qorxu bölümü, şirkdən. Bəzən bizə deyir ki, biz şirki bilirik, tövhidi bilirik, yəni bizə bu məsələ aydın. Hansı ki İbrahim aleyhisselam dua edir ki, وَجْنُبْنِ وَبَنِيَا نَعْبُدَ الْاَصْلَامِ Məni və zürriyyətimi bütlərə tapınmaqdan qoru.
İbrahim-i Teymi Rahimeullah deyir ki, əgər İbrahim peyğəmbər, peyğəmbərlərin atası qorxurdusa, ondan sonra deyir, kim özünə əmin ola bilər? Ona görə fitnələr çoxaldıqca alimlər buyurur ki, insan qorxu tərəfini, narahatçılıq tərəfini daha artırmalı, çünki insan qorxduqca qorxduğu şeydən uzaq gəzir, uzaq olur. Amma nə vaxt ki, arxain olur, görsən o fitnəyə yaxın düşür. Ona görə bir ilahi hədisdə də Allah Teala buyurur ki, "Və izzəti və cəlali la əcməu li əbdi əmnəyn və la xufin." Mənim izzətimə və cəlalıma and olsun ki, mən bir qulum üçün iki əminliyi və iki qorxunu cəm etmərəm. Əgər o dünyada ikən məndən qorxarsa, qullarımı cəm etdiyim gün onu əmin edərəm, yəni qorxusuz edərəm. Dünyada qorxdusa, qiyamətdə qorxmayacaq. Yox, əgər dünyada əmin olubsa, arxain olubsa, qorxmuyubsa, qullarımı cəm etdiyim gün onu qorxu içərisində edərəm. Yəni, mümkün deyilsə, ikisi cəm olsun. Burada da qorxsun, orada da. Burada qorxan, orada qorxmayacaq. Və burada qorxmayan, orada qorxu içərisində olacaqdır. Ona görə Allah Teala buyurur ki, اِنَّ الَّذ۪ينَ سَبَقَتْ لَهُمْ مِنَّ الْحُسْنَى اُولَٰئِكَ عَنْهَا مُبْعَدُونَ O kəslər ki, onlar üçün öncədən gözəl sonluq, cənnət yazılmışdır, onlar cəhənnəmdən uzaq tutulacaqlar. لَا يَسْمَعُونَ حَس۪يسَهَا Onlar cəhənnəmin uğultusunu belə işitməyəcəklər. وَهُمْ ف۪ي مَشْتَهَتْ اَنْفُسُهُمْ خَالِدُونَ Onlar nəfslərinə xoş gələn nimətlər içərisində əbədi olaraq qalacaqlar. لَا يَحْزُنُهُمُ الْفَزَعُ الْأَكْبَرُ O dəhşətli qorxu, o ən böyük qorxu onları məhzun etməyəcəkdir. وَتَتَلَقَّاهُمُ الْمَلَائِكَةُ هَذَا يَوْمُكُمُ الَّذِي كُنْتُمْ تُوْعَدُونَ Mələklər onları qarşılayacaq və deyəcəkdir ki, sizin vəd olunduğunuz gün budur. Deməli, o dəhşətli günün qorxusundan əmin olmaq, bu dünyada insanın qorxması ilə olur. Ən əsas da şirkdən qorxaraq, ondan uzaq olması ilə olur. Tövhidi doğrultması ilə olur. Kim nə qədər tövhidi, la ilahə illallahı doğruldursa, bir o qədər də qiyamətin qorxusundan əmin olacaqdır. La yəsməunu görün necə dəhşətli bir mükafatdır. Cəhənnəmin uğultusunu belə eşitməyəcəkdir. O dəhşətli qorxu onları məhzun etməyəcək. Allah Teala yəni hər birimizi o böyük günün, o dəhşətli günün qorxusundan əmin etsin. O gündə əminamanlıq içərisində olanlardan etsin. Allah razı olsun. O sallallahu aleyhi ve sellem Muhammed ve alihi